Vahid Mustafayev icazə vermir ki, həmin mahnıları ifa edim. O deyir ki, bu mənim mahnılarımdır. Əks halda məni məhkəməyə verəcəyini söyləyib. Bu sözləri Dropban, hər şey istəyirəm kimi mahnılarla populyarlaşan müğənni Mina Hüseyn deyib. O, senzurasız Show News layihəsinə qonaq olarkən bildirib ki, INS TV imzalı sözü gedən bəstələri bugün səsləndirə bilmir. Dəniz kənarı parkda konsertdə həmin istəyirəm mahnısını oxumuşdum. Səhnədən endirmişdilər ki, oxumaq olmaz. Həm özümə problem yaradır, həm də Vahid Mustafayev qəti şəkildə icazə vermir. Başqa kanallara qatılanda ifa edirdim. Çox xoşuma gəlir, şıltaq mahnılardır. Bəlkə də həmin bəstələr mənə problem yarada bilər. Bu baxımdan Vahid müəllim düz deyir.